Bizim söhbətlərimiz bir dur oldu. Bir ailə münasibətlərinə zərər vuran amil müraciət tanıyırıq. Çolanla bu ən mühümlərindən aşın olduq. Çox bir güzel. Də budur ki, bir şey məharətlər əgər qız oğlan arasında, ər arvad arasında olsa, bunu da şatlığıyla inkişafa aparsalar, bunların cümbəcün o müştərək həyatları gözəlləşəcək. İndi bunlardan çoxlu məharətlər var. Bula iki qismətə bölürlər. Bir qisməti nə deyirik? O əsaslı məharətlər, rişə məharətlər, payədirlər. Bəli, əsaslı, təməl sayılırlar. Bir şeysinə də pişrəftə ya inkişaf tapmış məharətlər deyirik. Biz bugünləri sözlərimizi gətirəcəyik bu əsasda olan məharətlər üçün. Onlar da üç danadır. Bir əsərli qulaq asmaqdır. Təsirli dinləmək, gözəl dinləmək. Adam öz ehsasatın və öz həyat yoldaşının ehsasatını hissiyatını yaxşı dərk edib, ona da yaxşı ehsasatla cavab verməkdir. Biri də bu ki, lazım olan yerdə bir-birlərini iki tərəfli təqviyyət eləməkdir. Gücləndirmək. Üç dənə amildir. Amma tüm bunların hərəsi imkanı var ki, hərəsi özü bir cələsə ya iki cələsə vəxt apara, biz bugün əvvəl məharətdən ki, əsərli qulaq asmaqdır. O barədə söhbət edəcəyik. Baxın, indi hala bilməm, deyək, xoşbəxtanə, təəssüflü ya hər nəminə, elə öz təcrübəmiz, insanların təcrübəsi və təhqiqatın nəticəsi görsədi ki, həyat yoldaşına ya ərarvat bir-birinə qulaq asmaq, əsərli qulaq asmaq çətin məsələdir. Olmur heç ki, çox az görürüz. Buna indi bu niyə çətin məsələdir? Bəli, baxın, neçə də amil var. O amillərin biri budur ki, bahis olur, bir şey amillər bahis olur, insanın diqqəti yayılsın. Məsələn, fərz edək ki, ay pənahi indi aşpazlıq öyrədir, bir də o taza dolma pişirmək öyrədir. Sən görsən, ərarvat da oturub danışırlar bir-birinə. İndi ağanın ya xanımın bir qismət diqqəti yayılır bunun danışmasına. Bəli, o baxır, verilişə baxır. Buna yayılanda o diqqət ki, yayılır bu isə, o həyat yoldaşından alınır. Bəs bir amillər budur ki, bir şeylər bahis olur, diqqət yayılsın. Yayınır, bəli. Gəl, bülək, nəminələrdir, olağın qabanalıq. Bir qisməti qeydir buna ki, ərarvat bir-birinə danışanda, əvəzin ki, o tərəfin söhbətinə, sözünə qulaq asın, diqqət eləsin. Fikri bundadır ki, mən buna nəminə cavab verəcəm, öz cavabın zehnində amad edir. Bəs o birincisi belə oldu, bunun qarşısını almaq üçün, belə gözəl zaman seçməliyik danışmaq üçün də, onda yayınmasın deyə. Bəli, indi ona da elə yetişəcək. Pəs bir bu ki, müxtəlif amillər bahis olur ki, diqqət yayılsın. Yayınır, bəli. O bahis qoymur ki, mən lazım olan qədər əsərli qulaq öz həyat yoldaşımın söhbətinə qulaq asam. İkinci məsələ budur ki, tərəf danışır, biz də qulağa sırıq. Amma çün istəyirik ona cavab verək, öz cavabımızı zehnimizdə mürur edirik ki, ona cavab verək. Vəxti zehnimiz məşğul olur öz söhbətimizə, öz cavabımıza, o tərəf ki, bizdən danışır da anlayamıyor ki, nəmə nə deyir. Bir amil budur. Bir amillərdən budur ki, seçimli söhbətinə qulağa sırıq. Seçərək. Məsələn, birdən deyir ki, indi, məsələn, xanımın fikri budur ki, bugünlə hətmən bazarlığa geçsinlər. Ağa işdən yetirib, indi məsələn, işinə razı, pula razı, uşaqlara razı danışır. Onun içində də birdən, məsələn, birdən deyir ki, gəlirdim çox çətini, bazar kələməsi deyəndə birdən deyir ki, xanım, nəmənə bazar, hə, bazara gedəcəkdir. Yəni, o şey ki, istəyir, ona onu diqqət seçir, edir. Yönəlir ona da. Ağalar da özür. Bu, yəni, da bu ağalarda da olur belə bir şey. Bəli, bir amildə budur. Bir amildə budur ki, birdən görsən danışanda, bəlan ki, desin, mənim sözüm düzdür, ya o şey ki, deyən, mən deyən həqdir, o tərəfin, ya öz həyat yoldaşının söhbətlərindən fəqət o şeylə axtarır ki, bunun öz didini, öz söhbətini təyid eləsin. Öz baxışının istiqamətində olsun, bəli, təsdiqləsin onları. Yaxşı, bunlar bahis olur ki, biz əsərli qulağa sanmayaq. Amma təhqiqat görsədir ki, ərarvadın bir-birinə əsərli qulağa asmağı, irtibatı məharətlərdə hamıdan mühümmüdür.
Yəni münasibət məharətlərində ən önəmlisi. Çün vaxtı bu olanda, bu əsərli qulaq asmaq olanda bunun neçə daha xasiyyəti vardır, vicəliyi vardır, xüsusiyyəti var. Biri budur ki, o iki nəfərin arasında ki, burada bizim söhbətimiz ər-arvaddandı, ürək, birlik, həmdillik yaradır. Yekdillik yaranır. Yaxşı, yekdillik bazı o ki, hər iki tərəfdə bir dənə məsələyə, bibinin gözü ilə, qulağı ilə baxsın o məsələyə. Dinləsin, bu da bahis olur ki, onlar bir-birlərin cümbəcün yaxşı tər dərk eləsinlər. Başa düşsünlər. Yaxşı tər dərk edib başa düşənlər, bu irtibatdan bir-birlə cümbəcün çox ləzzət aparırlar. Çox ləzzət aparanda bu bahis olur ki, o vaxtlar ki, bir-birlə sərf edirlər, bir-birlə olurlar, cümbəcün tazə zatlar çoxlu şeylər öyrəşirlər. Bəs bu çox mühüm məsələdir. Çox əhəmiyyətli bir şeydir. Yəni, hətta psixoloqlar bizi deyirlər ki, əgər istəsən insanların arasında, məxsusən ər-arvadın arasında elə bir dənə dərdə dəyən məharət öyrəşəsən, yaxşı qulaq asmağı öyrəş. İndi yaxşı qulaq asmağın eşitmə ilə fərqi vardır.